Salam, hörmətli sosial şəbəkə iştirakçıları, izləyicilərimiz. Biz bu gün də Cəlilabad rayonunun Uzuntəpə kəndindəyik. Ağır bir xəstənin müraciətinin əsasında gəlmişik. Qardaş, özünü təqdim edərdin. Mən Azadə Anar Ağaddinoğlu, Cəlilabad rayonu Közbulaq kənd sakini, Uzuntəpə kəndində yaşayıram. Bu anam... Özünü təqdim edəsin. Ana, adınız, familiyiniz? Ağazadə Zemfrahta Daşqızım. Cəlilabad rayonu Közbulaq kəndində yaşamışız. Ora qeydiyyatındayız. Uzuntəpədə yaşayırız. Bu xəstə anamız kimdir? Sizin nə zulay? O mənim qızımdır. O sağlam bir qız idi. O ailə qurdu. Ananın dəhşəti budur ki, ana fəryad edir. Bax, hönkürtü əsl Azərbaycan anası budur. Görürsən, faciəni olduğu kimi danışa bilmir. Əslində, mən faciəni bilirəm, yaxından tanışam. Amma danışa bilmir, niyə? O, bacımız uşağı əlindən aldığı üçün bu yataq xəstəliyinə düşüb vaxtı ikən. Ana, deyərdin o barədə. 6 aylıq uşağını əlindən aldılar. O vaxtdan bu xəstəliyə düşdü. O vaxtdan da xəstəliyə düşdü. O da yaxşı olmadı. Vaxtikən kimi harasa müraciət elədiniz ondan bağlı yana? Hə, hər yerə, hər yerə. Halad olmadı, hələ? Yox, halad yoxdur. Neçə ildir bu anam yataq xəstəsidir? Çox. Uzun illərdir, hələ? Çox. Niyə bunun pensiyası yaldı olunmur? Bilmiyəm, kəstilər də. Mən 10 dənə uşağı saxlayıb böyütmüşəm. 11-i 4 il... Torpaq üstə yatıb, biri bu daha getdi, müharibədə iştirak elədi, biri gözün qoydu. Hatta Mürov dağda, bu dağda gözləri görməyik. Mən kim saxlasın onu? Sizə hal-hazırda ölkə prezidenti İlham Əliyev və onun xanımı Mehriban xanıma və müvafiq orqanlardan nə istəyirsiniz, nə inəsin? Hansı qurum gəlsin? Ondan onu istəyəm ki, onun pensiyasını düzəltsinlər. Bəs buna xidmət haqqı da verilməlidir axı. Onu da versinlər də. Mən də qocuyam, mənim də pensiyam da kreditdədir. Yalnız heç dolanışımız yoxdur da, yoxdur. Ailəyə necə gəlir-gəlir? Hardan gəlir-gəlir? Necə dolanırsınız bə? Heç nə, elə onun pensiyası kəsildi. Mənim də pensiyam kreditdədir. Gedədə ki, nə alaysa, hə, onu da elə... Bir belə ailə ödə, 8 baş ailə ödəyik, nə dərman ondan sonra. Özümü elə yataq xəstəsi, özüm məsələn, iynə dərmanla yaşayan adam. Xahiş eləyəm, İlhamdan da, Mehribandan da, mənim səsimi yeşirsinlər, onun pensiyasını versinlər. Ona baxışa pıl ayırsınlər. Xəstədir. Sağ olaram, çox təşəkkür. Özü təqdim eləyərdim. Bəli, Ağazadə Anar Ağaddin oğlu. Mən müraciət... Kim olur bu xəstə? Sizin nəyiniz olur? Bu xəstə mənim bacımdır, Ağayevalı ilə Ağaddin qızı. Ailədə neçə nəfərsiniz? Ailədə 10 nəfər uşaq olmuşuq. Dövlətə, millətə nə kimi xeyri cəmiyyətə? Dövlətə, millətə 3 qardaş, üçümüz də həqiqə hərbi xidmətdə olmuşuq. Birinci Qarabağ müharibəsində qardaşım Ağa İbrahim Ağaddin oğlu iştirak edib və onun da heç veteranlığı təmin olunmayıb bugünkü günə qədər. Ondan sonraki qardaşım Ağayev Mais Ağaddin oğlu Murovdağ istiqamətində 2003-2004-cü illərdə xidmət edib, gözdən əlil olub orada. Onun da yenə aidiyyatı orqanlar heç bir reaksiya verməyib. Özüm var edə. Özüm də ki, 2010-2011-ci illərdə həqiqə hərbi xidmətə çağırılmışam. Xidmətimi layiqincə yerinə yetirmişəm, tərifnamə ilə qayıtmışam. 2020-ci ilin 27 sentyabrında könüllü olaraq komissarlığa yaxınlaşmışam. Vətən müharibəsində iştirak eləmişəm. 2 dəfə yaralanmışam. Və orada qospitalda müəyyən vaxt müalicə olunandan sonra təxliyə olunub gəlmişəm evə. Bədənimdə müəyyən qüsurlar qaldığına görə mənə 3-cü qrup əlilliyi təyin eləmişdilər. Onun o qüsurların aradan qalxması üçün mən məcbur qaldım. Mənə təyin olunan o pensiya müavinətini getdim. Bankdan kredit götürdüm. 8000 manat. İndi aldığım kredit, o pensiyamdə həmən o bank kreditlərinə gedir. Bu anamın aldığı pensiya kreditimə gedir. Bu bacım Pampres'ə, üzr istəyirəm, Pampres'ə bağlı bu şəkildə yaşayır. Yataq xəstəsidir. Yataq xəstəsidir. Onun neçə ildir bu vəziyyətdədir bu? Bu 20 ildən yuxarıdır. Mənim ağlım kəsəni bu insanın mənim özü. Nədən baş verdi? Anam az da olsa informasiya verir. Bəli, bəli, bəli. O gənc yaşlarında ailə qurandan sonra onun uşağı dünyaya gəldi. 6 aylığında uşağın əlindən alınandan sonra bu vəziyyətə düşür. Bəli, bu vəziyyətə düşür. Haralara aparırsan? Nə bir malıcı alıb? Bu o uzun imkan dairəsində də. Bəli, o aparılıb Bakıda bir neçə dəfə Bakıya aparılıb, orada yoxlanılıb, müayinə müalicələrdən keçirilib.
Ama heç bir effekti olmayıb. Və bu pensiya ilə bağlı, təqaüdlə bağlı haraya müraciət edibsə, niyə vermirlər? Pensiya ilə bağlı 20-dən də xarı mən Cəlləbadda Yusuf müəllim var, VTK rəisi. Ona aparmışam, sənədləri təqdim eləmişəm. Tez sənədlərdə yazır ki, düzgün doldurulmayıb. Kimin səhvidir o düzgün doldurulma? Təbii ki, orada həkim tərəfindən olan o komissiya üzvlərinin xəstə sənəd doldurmur ki, bəli, onların öz səhvləridir. Bu yaxınlarda da, əziyyəti də yenə də həmən xəstə və onun yaxınları, təbii ki, biz çəkirik. Nə istəyirsən, kimdən nə tələb eləyirsən? Mən bir vətən müharibəsinin qazısı kimi, iştirakçısı kimi, vətənə xidmət eləyən bir oğul kimi, prezidentimdən, Mehriban xanımdan, və aidiyyatı üzrə olan orqanlardan gəlsinlər, rəsmi baxış keçirsinlər, bəlkə də kimsə yalan informasiya verə bilər belə kamera görüntülərindən, amma xeyr, hər şey aydın şəkildə ortalıqda. Dünənləri üçün də burada dəhşətli bir hadisə baş vermişdi. Cəllabat ambulansı, Mərkəz Xəstəxananın ambulansı ilə aparıldı. Salyanda göstərildi. Orada ona iynə vırıldı, sakitləşdirici iynə vırıldı. Bilmirəm, indi relaynum vırdılar, yoxsa morf vırdılar, hər hansısa bir sakitləşdirici iynə. O, bu otağın bu hissəsində bu öz paltarların yandırmışdı. Belə də bəli, baş verir. Bəli, bəli, öz paltarların yandırmışdı. Özündən asılı olmayaraq. Özündən asılı olmayaraq. Öz paltarların yandırmışdı. Yəni, o yatağa bağlı şəkildə qalır. Dəhşətdir. Yatağa bağlı şəkildə. Biz yatanda gündə göstərsəz inşallah qapılar yoxdur. Yəni təminatsızlıqda mən evə qapı qoya bilmirəm. Bunu burada qapı bağlı olsa, bu mən əli ayağı bağlı olmaz. Amma məcburi şəkildə onun psixiatri yerində olmadığına görə o bağlı qalır. Siz Azərbaycanın bir qeyrətli oğlu kimi, vətən uğruna döyüşən bir qazi kimi sizə sual verim. Son vaxtlarda prezidentin namizəd bir Fuatdır, nədir onun adı, köşün biri, dedi ki, çox sağ olsun Sahil Babayevi, yaxşı hərəkətlər eləyib. Sizcə o sözdə nə var? Doğrudan mı sağ olsun, yoxsa necə? Valla doğrudan da gülünc və gülməli bir sözdür işlətdi orada. Sahil Babayevin Azərbaycana... Nəyi kəsib? Hansı pulları kəsib? Kimdən kəsib? Azərbaycan büdcəsinə heç bir xeyri dəyməyib. Nazirliyə təyin olunandan. Ancaq belə xəstələrin, beləncək bimarların, beləncək necə deyim... Dili ağzı olmayan, köməksiz qazilərin, ondan sonra əlillərin, yazıq xalqın cibindən qanın sorub o adam. Sizə də xoş gəlmədi o cümlə. Bəli, bizə də xoş gəlmədi. Nəinki onun prezidentliyə namizədliyi. Onun qaydası vaxtı... nədir ki bundan? Valla ondan o deyir ki, mən büdcəyə cənab prezidentə xoş keçsin deyə mən büdcəyə bu qədər qənaət eləmişəm. Amma görünür onun qənaəti. Bu ananın göz yaşları və mənim bu bacımın bu vəziyyəti və mənim qoyduğum canım müqabilində bizə qoyduqları hörmətlə onun qənaəti və onun qismində olan bəzi nazirlərin qoyduğu görünür. Mən bir daha adət üzrə qurumlardan və ölkə prezidentinə müraciət edərək bildirirəm ki, bu ailə nə qədər dövlətə bağlanır.